Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xankəndidən şaqa göründü. Separatçılar xislətindən əl çəkməyib xəbər verdiyimiz kimi, Azərbaycanın keçirdiyi lokal antiterror tədbirləri dünən yekunlaşıb. Bugün erməni Telegram kanallarında Xankəndidə mülki şəxslərin silahlandırılmasını əks etdirən görüntülər kadrlara düşüb. Görüntülərdə mülki geyimdə olan şəxsin zihnində avtomat asıldığı görünür. Bu da növbəti dəfə qarşı tərəfin bütün beynəlxalq normaları pozaraq mülki şəxslərə də silah verdiyini və bundan növbəti təxribat məqsədli istifadəni planlaşdırdığı ehtimal olunur. Xatırladaq ki, əldə edilən razılaşmaya əsasən Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqelərindən və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olunublar.